Hazırda ölkəmizdəki kitabxanalar bizim tələblərimizə, oxucuların tələblərinə cavab verə bilirmi? Çox geniş bir sualdır əslində. Bunu təbii ki, oxucular daha dəqiq cavab verə bilər. Amma mən öz tərəfindən onu deyim ki, özəl bir mağazanı təmsil edən bir nəfər kimi deyim ki, bu standartlar günü-gündən dəyişilir və bu dəyişən dövrdə, rəqəmsallaşan dövrdə bu dəyişkənliklə ayaqlaşmaq biraz çətindir. Biz əlimizdən gələn eləyirik ki, bu standartlara cavab verə bilək. Amma görəcək işlər çoxdur və atılacaq addımlar çoxdur. Məsələn, mən düşünürəm ki, bugünkü dünyamızda, bugünkü günümüzdə biz daha çox dijital mediada, rəqəmsallaşan dövrdə elektron resurslara daha çox üstünlük verməliyik. O baxımdan düşünürəm ki, bu sahə bizdə sanki biraz boşluqdadır, yəni Azərbaycanda. Kitabların elektron cəhətdən, bolluq cəhətdən biraz problemlərimiz var. Onda belə çıxır ki, elektron kitabları biz təbliğ eləməyə başlayırıqsa və dünyada belə bir trend varsa, onda ənənəvi kitablar yavaş-yavaş sıradan çıxır, düşünürsünüz? Belə deyim, əslində çox maraqlı bir faktı bölüşmək istəyirəm. 15-ci əsrdə kitab çapı yeni kəşf olanda insanlar düşünürdülər ki, artıq kitab çap olandan sonra insanlar şifahi nitqini unudacaqlar, heç kəs danışmayacaq, hər kəs kitab oxuyacaq, amma belə olmadı təbii ki. Və yaxud da televiziya kəşf olanda insanlar düşünürdü ki, heç kəs qəzetə oxumayacaq, heç kəs ancaq hər kəs televiziyaya baxacaq, amma belə olmadı. Eyni zamanda elektron kitabda ənənəvi kitaba bir mane deyil, əngəl deyil. Sadəcə düşünürəm ki, ikisi paralel şəkildə aparılmalıdır. Yəni həm ənənəvi kitablar olmalıdır, həm də elektron kitablar olmalıdır. Çünki bu rəqəmsallaşan dünyada uşaqların artıq sosial mediada, telefonlarda, planşetlərdə olduğu bir dönəmdə biz də kitab təbliğ edən insanlar, yazıçılar, kitabxanalar, kitab mağazaları sosial mediada da aktiv olmalıyıq. Yəni elektron mediada da biz aktiv olmalıyıq və burada da öz təbliğatımızı güclə aparmalıyıq deyə düşünürəm. Siz elektron kitabxanalardan danışdınız. Elə bugün səhər idi. Biz kitabxanalardan birinin elektron versiyasından tanış olmaq istədiyi öz saytları var təbii ki. Amma orada hansı kitablardan birini seçdik və səhifələrə baxanda sanki şəklini çəkib paylaşmışlar orada. Yəni düşünürəm ki, kitabxananın adı deyə nə var ki burada? Axundov kitabxanası. Yəni düşünürəm ki, ənənəvi kitablara öyrəşən şəxslər təbii ki, orada bir yazı qaydası var. Bunun görülmə məsələsi var. Bunu elektron şəkildə, kompüterdə və yaxud telefonda mən açmışam və qarşımdakı mənzərə mənə dedi ki, kitabı bağla get. Mən əslində ona görə deyirəm, necədir məsələ? Artıq insanın fikrini yayındıran, insanın məlumat ala biləcəyi o qədər çox platformalar var ki, məsəl üçün Google vasitəsilə, internet vasitəsilə mən istədiyim məlumatı tez bir zamanda əldə edə bilirəmsə, mənim kitabxanaya nə qədər getməyə ehtiyac duyacam mən? Bunu nəzərə alaraq, elektron kitab məsələsi də çox böyük bir prosesdir. Çünki istənilən kitabın elektron formasını çıxartmağa icazə də yoxdur. Həm müəllifin icazəsi olmalıdır, burada müəllif hüquqları məsələsi, həm nəşriyyatın icazəsi olmalıdır. O, siz dediniz versiya ola bilsin ki, onun skan edilmiş versiyasıdır. Amma elektron kitab biraz fərqli anlayışdır. O, həm də pulla ödənişi şəkildə satılır. Yəni, dünyada bu belədir. Həm bildiyimiz ənənəvi kitab, həm də elektron kitab. Hətta bəzən olur ki, elektron kitab ənənəvi kitabdan da baha olur. Yəni, elə yerlər var ki. Çünki artıq insanlar elektron kitaba da üstünlük verirlər. Mən əslində sırf elektron kitabla da məhdudlaşmaq istəmirəm. Mən düşünürəm ki, həm kitabxanalardan danışırsa, kitab mağazalarından danışırıqsa, biz gənc nəslin, cavan nəslin, məktəblilərin diqqətini çəkmək üçün artıq fərqli metodlardan istifadə etməliyik. Çünki artıq insanların bayaq da qeyd etdiyim kimi fikirlərini bu əyləncələr, müxtəlif sosial oyunlar, elektron oyunların cəlb elədiyi bir dövrdə biz ənənəvi qaydalarla gəlib uşaqları kitaba yönləndirə bilməyəcəyik. Ona görə bu mövzuda düşünürəm ki, ciddi araşdırmalara, ciddi sosioloji təhlillərə yəqin ki, ehtiyac var.